Təşəkkür edirəm və mən dünən artıq belə bir informasiya resurslarında belə bir fikir yayılmışdır. Simonyan əgər belə real şəraitə uyğun olaraq belə bir addımın atılması ilə bağlı fikir səsləndirib. Əslində son dövrlər belə deyək ki, qeyri-hökumət təşkilatlarının nümayəndələri belə deyək bu çərçivəsində görüşlərin keçirilməsi ilə bağlı addımlar atılmaqdadır. Məsələn, Azərbaycanın bir qrup belə deyək ki, qeyri-hökumət təşkilatı nümayəndələrinin Yerevana səfəri və Ermənistandan Azərbaycana səfər reallaşdı və bu münasibətlərin əlbəttə ki, daha da yaxınlaşması və sülh proseslərinin aktiv belə deyək, rola malik olduğunu açıq şəkildə ortaya qoymaqdadır. Simonyanın da belə bir fikir səsləndirməsi indi müxtəlif manevrlər ola bilər, amma düşünmürəm ki, hansısa bir. Əlbəttə, real vəziyyət artıq Ermənistanın bu sülh proseslərində aktiv iştirak etməsini və sülh proseslərini dəstəkləməsi və Ermənistan üçün də kifayət qədər hava hücumu lazımdır. Bu günləri Ermənistanın iqtisadi durumu, siyasi proseslərdə kənarda qalması Ermənistanın tam təzyiq olunmuş vəziyyətdə saxlayıb və Azərbaycan da regionda sülh prosesinin gündəliyinin müəllifi olaraq, sülh gündəminin müəllifi olaraq regionda sülhün davamlı və əbədi olması ilə bağlı təşriflər irəli sürübdür. Artıq bu proses reallaşmaqdadır. Zəngəzur dəhlizinin açılması ilə bağlı artıq mühüm addımlar atılmaqdadır. Demək olar ki, avqust ayının 8-də Amerikada, Vaşinqton şəhərində siyasi qərar verilibdir. Artıq bunun maliyyə durumu və dəyərləndirilməsi və real praktik işlərin həyata keçirilməsi gündəmdədir. Buna görə də bu proseslər belə deyək ki, müxtəlif dönəmlərdə, müxtəlif dövrlərdə bu belə fikirlər səslənib və bu fikirlər əlbəttə ki, həm əlaqələrin və siyasi gündəmin müəyyən mənada formalaşması və eyni zamanda Simonyan və digərləri dərk edir ki, Azərbaycan regionda böyük güc sahibi olan ölkədir. Artıq vətəndaş cəmiyyətinin nümayəndələrinin belə bir səfər reallaşması iki tərəfli münasibətlərin və eyni zamanda sülhün davamlı və sülh yolunda atılan mühüm addımlar kimi qiymətləndirməkdə olar. Dediyimiz kimi Simonyanın belə bir fikir səsləndirməsi əlbəttə ki, bu proseslərin fonunda müəyyən mənada belə deyək ki, real görsənmək belə cəhdi kimi, real bu addımın atılması cəhdi kimi də qiymətləndirmək olar və onlar artıq aydın dərk eləyirlər və anlayırlar ki, regionda sülh Ermənistan üçün həm də eyni zamanda hava hücumu lazımdır və Ermənistanın bu günləri iqtisadi durumu, daxildə siyasi proseslərin gərgin olması, sosial problemlərin gündən dərinləşməsi Ermənistanın məcburən və əlbəttə ki, vacib onun Ermənistan üçün bu əməkdaşlıq xüsusi kəsb edir və Azərbaycan təkcə regionda deyil, dünyada kifayət qədər mühüm rola malik olan ölkədir. O baxımdan Simonyan da yəqin ki, reallığı anlayaraq, dərk edərək belə bir fikir səsləndirib, amma zaman göstərər, əlbəttə ki, gələcək göstərər bu fikrin nə qədər əsaslı olması ilə bağlı və onun real deyir, belə deyək ki, bir dönəm və vəziyyət yarandığı halda, belə imkan yarandığı halda belə bir səfərin reallaşmasının, belə bir təşəbbüsü səsləndirib, belə bir fikir səsləndirib. Amma zaman göstərər, əlbəttə ki, dediyim kimi, vətəndaş cəmiyyətinin artıq nümayəndələri bu proseslərdə aktiv rola malikdirsə, artıq bu proseslərdə əməkdaşlıq və gediş-gəliş, belə deyək ki, bu əlbəttə sülh prosesinin daha da tez müddətə sülh müqaviləsinin imzalanması, eyni zamanda regionda sabitliyin əbədi olması, davamlı olması üçün kifayət qədər önəmli addımlar kimi qiymətləndirmək olar.